Davam edirik xəbərlərimizlə. Gözdən Əlil gəncin istedadından danışacaq. Bəli, baxın, nə eləyə bilir. İstedadlı bir gəncdir. Biz də onun istedadını diqqətdən kənar qoya bilməzdik. Özü bizə müraciət eləmişdi. Biz də bizə müraciətləri dəyərləndiririk. Əgər bu insan həqiqətən də efirə çıxarılmalıdırsa, o insanı tanıtmaq lazımdırsa, biz əlimizdən gələnə sərgəmirik. Və ən önəmlisi o özü kimi görmək məhdudiyyətli insanlara bir stimul olmaq istəyir. Onların valideynlərinə müraciət etmək istəyirdi. Biz də əlbəttə ki onun bu çağırışını çağırışa bir gənə qala bilməzdik. Ona görə də çəkdik, işıqlandırdıq, təqdim edirik, izləyək görək çağırışı nədir, nə deyir. Uzun illərdir görmə məhdudiyyətlidir, amma onun kifayət qədər bacarıqları var. Bugün onu kəşf eləyəcəyik. Salam Rəhim bəy. Xoş gördük sizə Aytaç xanım. Mən Rəhim Mehdiyev. 1997-ci ildə Şəmkir rayonunun Yuxarı Çaykənd kəndində anadan olmuşam. Məndə görmə məhdudiyyəti anadan gəlmə var idi. 9 yaşıma qədər zəif görürdüm. 9 yaşımdan sonra artıq problem daha da qabarıq şəkildə özünü bir yüzə verməyə başladı. Həkimlər görməsini bərpa eləyə bilməsələr də bu rəhimi həyatdan küstürməyib. Motivasiyasını heç vaxt itirməyən gənc oğlanın iki təhsili var. İlk təhsilimi Bakı şəhəri 5 saylı Respublika orta məktəbində aldım, sağlamlıq imkanları məhdud olan uşaqlar üçün. 10-cu sinifdən çıxaraq Turizm İnşa və Onun Təşkili fakültəsində qəbul oldum Mingəçevir Turizm Kollecində. Odanı bitirdikdən sonra isə Bakı Bir Sali Tep Kollecində Masaj və Malicəvi İdman fakültəsində qəbul oldum. Rəhim özünü xoşbəxt hiss eləyir. O, görmə məhdudiyyətli şəxslər üçün olan Brail əlifbasının köməyi ilə sərbəst yaza və oxuya bilir. Gördüyünüz kimi burada mən yazırdım. İndi oxumağa başlayırıq, hansı ki, bax, sol əlin ikinci barmağından. Adım Rəhimdir, musiqiçiyəm. Düşünəcəksiniz ki, hər şeyin onlayna keçdiyi dövrdə əsas olan elektron vasitələrin istifadəsidir. Rəhim, fiziki məhdudiyyətli şəxslər üçün nəzərdə tutulmuş TalkBack kimi proqramlar və səsli saatlardan istifadə edərək telefonu sərbəst şəkildə işlədir. Sesli mesaj, 8 saniyə, 15:40 oynatıldı. Oynat, düymə. Bugün siz sesli mesaj 8 saniye 9:20 teslim edildi. O həm də qarmon ifaçılığı və qirayətlə məşğuldur. Deyir ki, qarmon mənə ən sıxıntılı, özümə qapandığım günlərimdə dəstək oldu. Hisslərimi qəlbimdən barmaqlarıma, barmaqlarımdansa qarmonumun dillərinə çatdırırdım. Aşığın odlara yandı gör necə. Dərdini vərəklər bildi gizlicə. Aramızda bir eşq oldu o gecə, o həm sənin oldu, həm mənim oldu. Rəhim xarab olan əşyaları sərbəst şəkildə düzəldə bilir. O, hazırda təcrübəçi masajist kimi çalışır. Bizdə hissiyyat bəli çox güclüdür bildiyimiz kimi. Pasiyentlərimizlə daimi toxunanda artıq hansı ki sağlam insanın gözlə görə bilmədiyi bir toçqanı, biz əlimizlə artıq orada hiss edirik, bədəndə olan tonusu, gərginliyi biz orada rahat şəkildə aid edə bilirik. Və xəstələrimiz də mütəmadi olaraq bizdən razı şəkildə gedirlər. Müsahibimiz görmə məhdudiyyətli şəxslərin valideynlərinə səslənib. Məhdudiyyət var deyə uşaqlarınızı cəmiyyətdən kənarlaşdırmayın. Çünki bu gün bizim kimi insanların da cəmiyyətə öz bir faydası var.